Əziz sessizlər, dəyərli həmvətənlər, sizi qarşıdan gələn Dünya Azərbaycanlılarının Həmrəylik Günü, eləcə də yeni təqvim ili münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. 2020-ci il Azərbaycan xalqı üçün qələbə il oldu. 2021-ci il isə bu qələbəmizin möhkəmləndirilməsi il oldu. Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan bu ildə qələbəsini daha da möhkəmləndirdi. Eləcə də bu il həm də işğaldan azad olunmuş ərazilərdə quruculuq, abadlıq işlərinin biz sürətlə aparıldığının şahidi olduq. Azərbaycan torpaqlarını azad etdikdən sonra qısa müddətdə bu ərazilərdə çox böyük işlər həyata keçirildi. Biz əminik ki, bizim vətəndaşlarımız tez bir zamanda öz doğma yurtlarına dönərək növbəti bayramları öz ata yurtlarında, öz evlərində keçirəcəklər. Qələbəmizin təmin olmasında bir çox amillər rol oynadı. Burada Cənab Prezidentin həyata keçirdiyi uğurlu uzaq görən siyasət, eləcə də xalqımızın birliyi, həmrəyliyi. Bugün Azərbaycan xalqı birdir, həmrəydir və bugün bizim qarşımızda duran ən mühüm vəzifələrdən biri də bu birliyimizi, həmrəyliyimizi daha da gücləndirməkdir. Bugün hansı sahədə çalışmamızdan asılı olmayaraq hər birimiz dövlətimizin güclənməsinə, qələbəmizin möhkəmlənməsinə öz töhfəmizi verməyə çalışmalıyıq. Və bugün bizim də gördüyümüz ondan ibarətdir ki, bizim insanlarımız, bizim həmyerlərimiz bu istiqamətdə öz fəallıqlarını və səylərini əsirgəmirlər. Və qeyd etdiyim kimi, biz artıq öz doğma yurdumuza köçməyə hazırlaşırıq. Artıq yaxın vaxtlarda işğaldan azad olunmuş bir sıra ərazilərə bizim vətəndaşlarımızın köçürülməsi planlaşdırılır. Artıq Cəbrayılın baş planı hazırdır. Artıq Cəbrayılda ötən il Cənab Prezidentin rəhbərliyi ilə bir sıra obyektlərin təməli qoyulubdur. Bugün artıq növbəti ildən Cəbrayılda məktəbin, xəstəxananın, şəhər mərkəzinin inşası ilə bağlı addımlar atılacaq. Və bu, onu söyləməyə əsas verir ki, bizim doğma yurda qayıdacağımız gün uzaqda deyil. Mən bir daha sizin hər birinizi bu bayramlar münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hər birinizə sağlamlıq, ailə səadəti arzulayıram və inanıram ki, ötən il olduğu kimi növbəti ilimizdə xalqımız üçün xeyirli və düşərli olacaq.